Azərbaycanın mərhum xalq artisti, kaman ustası Habil Əliyevin qızı Vəfa Əliyeva koronavirusa yoluxması ilə bağlı xəbər yayılıb. Bir qaz yayılan xəbəri dəqiqləşdirmək məqsədi ilə mərhum xalq artistinin nəvəsi ilə əlaqə saxlayıb. Xalq artistinin nəvəsi virusa yolxan Vəfa xanımın bacısı oğlu Turan Əliyev Xəbəri təsdiqləyib, o bu barədə bacısından biraz öncə məlumat aldığını bildirib. Turan əməkdaşlarımıza söhbətində xalasının həm də Hollandiya vətəndaşı olduğunu bildirib. O xalasının virusa hansı şəraitdə yoluxması ilə bağlı xəbərsiz olduğunu qeyd edərək, "Yaxşı qohum deyiləm" deməli deyib. Bakıxanov qəsəbəsi, Mərzəfətəli Axundov küçəsi 40 drop 6 ünvanında yerləşən 22 saylı uşaq poliklinikasının baş həkimi Əliyeva Vəfa Habil qızı koronavirus infeksiyasına yoluxduğundan karantinə götürülüb. Qeyd edək ki, bu barədə ilk xəbəri unikal.org saytı yayib.